Bu video sende neyin yeri? Video mende neyin ediyi vacip değil. Vacip olan siz bu videoda neyinirsiniz. İlnare, sen düz başa düşmemişsin. Ben? Bence ben düz başa düşmüşüm. Her şey göz kabağındadır. Ben sizi görende öyle bilirdim ki hayatta kusursuz adamlar varmış. Ama səhv fikirləşmişəm. Sen benim kusurumu görmüşsün. Hatta indi baxıram da. Həsrət. Çox sağ ol məlumatıma görə. Sən də belə getdin. Burax məni, gedim. Ya, keçəl suya getmə. Ruslan, yalvarıram. Xahiş edirəm səndən. Bax, söz verirəm sənə ki, bir də bu işlərə başımı qoşmayacağam. Emlərədən ayrılacağam. Bir də qoymayacağam, o evə girsin o. Mən də səni kişi bilirdim. Kızım, öyle meseleler var ki, sen onu düz başa düşmürsen. Bu işin pis tarafını görürsen. Neyi başa düşmürüm? Sen elediğin hareketlerinin yaxşı tarafı var beyan. Semine, bu kaydadır. İnsanlar çok zaman özlerinin haklı olduğunu demeye hoşluyorlar. Hiç vakit öz səhvlerini boyunlarına almırlar. Başkalarının pis əməllərini üzerine demeye hoşluyuruq. Onu tez görürük. Ama neye göresi? Elə həmin adamın yaxşı əməllərini görmək istəmirik. Bir gün mən ailə quranda. Mənim yoldaşım sənin elədiklərini eləsə, mənə xəyanət eləsə, neyirsən? Onun başını bədənindən qopardaram. Mən harasa gedəndə həmişə səndən icazə alıram. Amma indi hiç ne demeden çıkıp getirem. Ben sana icazə vermirəm. Bu olabilmez. Her şey düzdü Dünya Hanım. Cevablar böyle çıkıp. Şimdi ben onlara ne diyeceğim? Bilmiyorum. Buna özünüz karar verin. Yaxşı. Özüm onlara haber veririm. Ama bu barədə hiç kim hiç ne bilmesin. Baş üstə.
Araz, bilmediğin şeyler var da. Bilmediğim şeyler var. Onda değil mi bilim? İstemiyorum əsəbləşəsən. Ağzım, ben onsuz da əsəbiyəm. Eğer benim əsəbləşməyimi istəmirsənsən, benden gizlin iş görmə. Ay Araz, belə böyütmə. Sen gizlin iş dediğin adi məsələdir. Adi məsələdir, mən də istəyirəm ki, o adi məsələlər görə aramızda problem olmasın. Bizim aramızda onsuz həmişə problem olur. Problem olur. Mənə görə də, bütün problemlərimiz sənə görədir. İndi mənə de görüm, hardaydın? Və niyə mənə yalan danışdın? Yaxşı deyirəm. İngiltərədən kompüter mütəxəssisləri gəlib, qızlarla onun treyninginə getmişəm. Pırpızım, sən bilirsən ki, mən səni dünyalara qədər çox sevirəm. Ona görə də istəmərəm ki, ailənlə bir nəfər zərər görsün. Bilirəm, heç bunu demək ehtiyac da yoxdur. Ona görə də Vasifə yaxından kömək eləmək istəyirəm. Mən də, amma necə eləyəcəyik bunu? Necə eləyəcəyik, bir şey eləyəcəyik. İstəmək lazımdır ki, o pis gərdişlərdən uzaq olsun. Gərdişlərdən yox, vərdişlərdən. Nəsə də ondan. Düzdür, sözü deyə bilmirəm. Nə fərqi var? Bax, mən özüm də pis adamım. Pis işlərlə məşğul olurum, daha doğrusu yox, yaxşı olam. Amma mənim pis gərdişlərim azdır. Yaxşı, bəs necə eləyəcəyik? Alfer, mən sənlə qürur duydum. Çox sağ ol ki, belə hərəkət elədim. Görə kimlərin dostudur? Elə də olmalıydı da. Əsl dost xəyanət eləməz. Yadında saxla. Yıxılanın yanında olub onu izləyən yox. Qalxmaq istəyəndə əl uzadan əsl dostdur. Siz yaxşı bilirsiniz ki, mən heç vaxt bir şərəfsiz öz şərəfimi satmaram. Düzdür, biz küslü ola bilərik. Amma inanıram ki, heç vaxt bir-birimizi satmarıq. Mufər. Bilirsən, hər bir işdə küsürlük olur, başa düşməməzlik olur, anlaşılmazlıq olur. Hər hansısa bir lazımlı bir əşyasından da heç vaxt onu aparıb atmırsan. Çünki fikirləşirsən ki, keçmişdə oyunla bağlı nə qədər xatirələrin olub. Səni başa düşmədiyimə görə, sənə inanmadığıma görə səndən özür istəyirəm. İltifat, düz deyirsən. Mən də bizim dostluğumuzu çaya bənzədirəm. Pislikləri yub, təmizləməyə çalışırıq. Haradasa qollar ayrılırsa, axır gəlib birləşir. Çünki hər birimizin məqsədi eynidir. Sabitliyi qorumaq, pis vərdişləri yayanlarla mübarizə aparmaq, cinayətkarların çirkin əməllərini çaya kimi yuyub aparmaq. Yaxşı, daha bizdən incimə. Mənə də bağışla. Mən sizdən küsməmişdim ki. Başa düşmürəm, sən məni şantaj eləyirsən. Yox, mən sizdən qorxmağa başladım. O qıza belə şeylə eləmişsinizsə, görün mənə nələr eləyərsiniz. Elnarə, sənin gördüklərin də fikirləşdiklərin tam fərqlidirlər. Əgər məsələni dəqiq bilsəydin, mənə haqq verərdin. Bir insanı öldürən adama necə haqq verə bilərəm? Siz adam öldürmüşsünüz. Mən qatil deyiləm, amma başa düşürəm. Mən də o videonu görsəydim, belə fikirləşərdim. Amma heç olmasa əvvəlcədən araşdırardım. Nəyə araşdırım? Bu məsələnin başqa açıqlaması yoxdur.
özünüzə haqq qazandırmayın. Fikirləşirəm ki, bunu Tunar bilsə nə olacaq? Sadiq. Sən burada nə edirsən? Təsadüfən buradan keçirdim. Gördüm buradasan, dedim bir yerdə gedək evə. Yaxşı elədim. Sadiq, bayaq deyəsən burada bir kişi ilə oturmuşdun. Kim idi o? Ha. Dostum. Dostum? Dostum deyəndə ki, təzə tanış olmuşuq. Çox yaxşı insandı. Bu təzə dostların düşmənçiliyi pis olur ha. O adam mənə pisliyə eləməz. Üzdə yaxşı görünən adamlardan qorxmaq lazımdır. Nəysə, məndən demək. Mən yenə də inanmıram ki, o adam nəsə pis bir şey eləsin. Sadiq, sən yaddaşını itirmişsən. Ona görə də hamı sənin saflığından istifadə eləyə bilər. Həyat. Mən yaddaşımı itirmişəm. Ağlımı yox. Gedək. Mən icazə almıram ki. Bağışda. Kamandar müəllim deməliydim. Sən yox, siz deyə müraciət etməliydim. Sevinəm. Sən məni çox əsəbləşdirirsən. Səbinə yox. Səbinə xanım. Oh. Keçirə dedim. Yox biz, Səbinə xanım. Analizlərin cavabı nə oldu? Hələ cavab çıxmayıb. Bu qədər vaxtı bunlar nə edirlər? Bəlkə nəsə pis bir şey var, hə? Gedib özüm öyrədərəm. Pis bir şey olsa tez xəbər verərlər. Elə belə deməyiblər ki, pis xəbər tez yayılır. Sən narahat olma. Get xəyalənin yanına. İndi mən bunu ona necə deyim? Görəsən, nə reaksiya verəcəklər? Deyim, yoxsa deməyim. Rəşad bunu bilsə, sevindiyindən göy uçacaq. Xəyalənin hamilə olduğunu bilsə, heç vaxt ondan ayrılmayacaq. Azda yığışdır da bu xasiyyətini sən. Həmşə öz başda iş görürsən. Mənlə xəbərsiz iş sevirirsən. Gizlin iş görürsən, bəsdir da bəsdir. Ba, bilirdim ki, belə qışqıracaqsan. Ona görə də sən bir söz demirdin. Nə olur, babalan? Bu evdə heç olmasa bircə dəfə dabadalaşsız gün olacaq. Arazdır da baba. Görmürsən üstümə necə qışqırır? Mən dəliyəm də, hə? Xəstəyəm də, mənim başım çatmır da, mən öz-özümə qışqırıram. Sən mənə yalan danışmasaydın, mən sənin üstünə qışqırmazdım. Neyini məcburam? Qızım, heç vaxt işini yalan üstündə qurma. Yalanın ömrü 40 gün olur, sonra bütün hər şey ortaya çıxır. Yadında saxla. Yalan heç vaxt ölmür, qırağa çəkilir, sonra ortaya çıxır. İnsanı məhv eləyir, vicdanını, etibarını öldürür. Hacı, sənə axırıncı dəfə deyirəm. Bir də mənə yalan danışsan, məndən incimə. Səndən çox xahiş edirəm, Tunara demə.
Sizi heyranlıqla izləyirəm. Adamı öldürmüşsüz, amma çox soyuqqanlısınız. Əgər Tunarı itirmək istəmirdinizsə, niyə belə hərəkət edirdiniz? Bilirəm, səhv eləmişəm. Amma sən də mənim elədiyim səhvi eləmə, yoxsa Tunarı itirərsən. Mən Tunarı itirməkdən çox sizin insanlığınızı itirməyinizdən qorxuram. Siz necə insansız? Bir insanı öldürmək bütün insanları öldürmək deməkdir. İlnara, belə danışma. Onsuz da o qızsız hər gecə yuxuma girir. Mən artıq qorxuram. Özümü təhlükədə hiss eləyirəm. Siz necə ailəsiz? Yoldaşınız sizə rəfiqənizlə xəyanət eləyir. Siz oğlunuzun sevgilisini öldürürsünüz. Sabah da eşidəcəm ki, komandan müəllimə xəyanət eləmişsiniz. Özdə ən yaxın dostu ilə. Sən nə danışırsan, hə? Çıx get burdan, çıx get! Baba, Araza bir söz denən də. Nə deyim, ha, qızım? Bu dəfə Araz düz deyir. Bəlkə əvvəldən desəydin, icazə verəcəkdi. Bilirəm də, icazə verməyəcəkdi. Paran bilirsən, hə? Ürəyim oxursan mənim. Xasiyyətimi bilirəm. Xasiyyətimi bilsəydin, belə eləməzdin. Araz, sakitləş, baba. Yaxşı-yaxşı fikirləş, sonra qərar ver. Balaca bir qığılcımdan tonqal qalamayım, bala. Baba, mən qərarımı vermişəm. Ağza, sən bir də bu qapıdan çölə çıxmayacaqsan. Başa düşdün məni? Mən qəfəsdəyəm. Ağza, sənə deyirəm ki, ora getməyəcəksən. Otur evdə babana bax. Əyağını qapıdan çölə qoyma. Sənin əyaqlarını qırarım. Necə eləcəyimizi deyəcəm. Amma əvvəlcədən söz ver ki, dediyim eləcəksən. Söz verəm, narahat olma. Yəni, nədirsən onu eləyəcəm. Ay, sağ ol. Sevgiləm, mən səni pırpızam. Onda, yəni, bunu götürürsən, aparsan, aydan olsun, qasını atırsan. Necə ki, niyə? Ona görə ki, mən bilməliyəm aydan kiminlə görüşür. Vəssalam. Sonradan həmin adamı tapıb, onu da sümünü qırım. Bu qədər. Qulağını qoparım. Yəni, məcburuq bunu eləməyə. Yəni, sor istəmirəm, sənə başı iş açaram. Məcburuq, pırpızım, məcburuq. Narahat olma, mənə heç kim heç nə elə bilməz. Nəinki mənə, hətta mənim yaxınlarıma belə. Bu dəfə dostum dedi, pırpızım. Gələn dəfə deməyə də bilər. Bax, başqası deyər. Bax, onda başqa cür olar. Bibi, məliyə nə olub? Narahat olmayan. Yaxşıdır. Bibi, necə narahat olmayan? Bəs niyə üzündən getdi, hə? Bacıma bir şey olsa, aləmi qataram bir-birinə. Bir dənə bacım var, ona da baxa bilmirsiniz. Sakit olun. Analizlərin cavabını gözləyirik. Gələn kimi biləcəyik. Bayaqdan buraya, nə oldu? Bu analizin cavabı niyə bilər? Geç çıxır, hə, bibi? Elə bilirsiniz, asan işdir. Biraz səbirli olun. Yaxşı, gedək xəyalənin yanına. Mən neyəcəm? Komandan müəllimə hər şeyi necə açım danışım. Sadə getirmək istəmirəm. Komandar müəllimə də düzünü deyə bilmərəm.
Biz ne edeyim? Işte. Yaxşıyam, yaxşıyam. Arada nasıl başım fırlanır? Anamı, atamı itirdim. Sənə də itirə bilmərəm. İnşallah öləməsən, ondan söz deyirsən. Xeyirli üçün olmaz inşallah. Kızım, ne olub sənə? Rəşad zəng eləyən kimi təcili gəldik. Bir şeyin yoxdur ki. Yaxşam Firuza xala, yaxşam. Narahat olma. Heç nə olmaz inşallah. Sənə nə olacaq? Əşi, sən gör kimin gəlini sənə? Hayata, bəsdir də. Nə olub, siz də yaxşı da deyəndə elə pis başa düşün. Hamınız bura yığılmayın. Xəyaliyə sakitliyi lazımdır. Gedin evinizə. Bir xəbər çıxan kimi sizə deyəcəm. Baş üstə, baş üstə. Ağ bir çək necə məsləhət bilir, elə deyil. Nə salın burada? Bir də mənə yaxın durma. Niyə? Rədd ol. Səni görmək istəmirəm. Bir dəqiqə. Bunlar, bu nə danışıqdır? Mən sən nə edirəm ki? Nə olur burada? Tunar, mən çox pisəm. Yox, ulan. Elnarə niyə eləndi? Sabine'ye yemeği ver. Ama sonra kapını bağla. Hiç yere gelebilmesin. Baş üstüne. Ruslan. Aralardasın. Niye ben seni aktaranda tapabilmirim? Çamalamadım. Bir işi araştırırdım. Senin işin benim tapşırdığım işleri araştırmaktı. Öz aklınla öz başına gördüğün işler yok. Yadında sakla. Ben senin beyninim. Sen ise benim erim kolum. Mən deyirəm, sən deyilirsən. Aydındır? Amma... Nə? Sən bir də mənə amma ilə başlayan cümlə qurma. Canlar məlim, araşdırdığım məsələ sizə ailəvizə aiddir. Hoş gəlmisən, ey dost, gözüm üstündə yerim var. Balca bax, canım hanım buyurdum, ey. Leylim, canım, leylim. Otur. Sağ ol, mən də yaxşıyam. Bir məsələ haqqında danışmağa gəlmişəm. Leylim, istəyirsən 100 məsələ haqqında, istəyirsən 1000 məsələ haqqında. Danış, ey, danış, danış. Amma bu barədə kəmandar müəllim heç nə bilməməlidir. Bu artıq maraqlı oldu. Sən narahat olma. Uşaq evində biz bir böyümüşük. Bir qaptan yemək yemişik. Bir-birimizə atan olmuşuq. Bacı qardaş olmuşuq. Sən o məsələ haqqında heç narahat olma. Bu şəklə bax. Sadiq bu adamla görüşüb. Kimdə o kişi tanıyırsan? Hə.
Neydi de? James Bond. Şey, dayısı. Sadi'nin dayısı o. Dayısıdı. Sadi'nin dayısı. Danışabilmedik. İstemeyince cevap veresen. Ne diyorsun? Elnare niye benden böyle danıştın? Niye telefonla cevap vermiyorum? Ben ona hiç ne dememiştim. Ana o dolmayan yerden tüste çıkmaz. 100% ne sen. Buna bakın. Anasına inanmır, yad kızına inanır. Ana gel uzatmayak. Sen diyeceksen ne olur. Demesen de ben özüm öğreneceğim. Ama ümit ediyorum ki bana diyeceksen Elnare niye benden ele danıştı? Yoksa seyre kim burada? Demeli sen. İşe gelişirsiniz. Olmaz haberi. Bilirim. Üzürlü hesap edeyim. Biraz işim vardı. Bence senin iş yerin Murat. Başka ne işin olabilir ki? Bir de olmayacak. Düzdürsüz. Özür isterim. Biz hele uzun eller bir yerde işleyeceğiz. Ne diyelim? Tekir olsun. Tamam iyi. Hamınızla vacip bir mesele hakkında danışmak isterim. Buyur bir danış, eşidirik. Hayali hakkında da. Mənim haqqımda? Xəyaləm. Qulaq as. Ya, bibi, analizin cavabları çıxıb. Hə. Nə yazılıb? Bunu demək mənim üçün çox çətindir. Amma bunu bilməyiniz də sizin haqqınızdır. Bir ürəyimiz partladı, de ürəyinə məsələ. Nə olub axı? Xəyali ağır xəstədir. Demək istəyirsən ki, yediklərin məni maraqlandıracaq? 100%. Əksinə olsa? Əksinə olsa, istədiyinizi deyə bilərsiniz. Yox, mən sənə heç nə deməyəcəm.
Mən səni cəzalandıracağım Ruslan. De görüm, nə məsələdir? Rafiq Ziyadxanlının oğlu Həsrət Ziyadxanlı Elnara ilə birləşib sizi söküdürmək istəyir. Əgər bu hərəkətimə görə mən Elnarını itirsəm, sən də məni itirəcəksən. Əlində sümütün var? Həsrətin özü deyil. Həm də Elnara ilə həsrəti bir yerdə görmüşəm. Leyli, Sadiqə gözdən qoyma. Mənə qulaq asır ki, Sadiq, axır vaxtlar elə ancaq öz bildiyini eləyir. Amma hər şey bacın üçün. Bacın üçün deyək. Mən Aydana görə hər şey eləməyə hazıram. Ölüb ölməyəcəyim, bilmirəm. Olur, xahiş edin. Belə sözlər demə. Vaxtında sənə çox incitmişəm. Bilmirdim ki, sən bizi belədir. Tez tərk edəcəksin. Sevgilim olmanı istəyirəm.